Bu görüntü heç kimdə xoş təəssürat yarada bilməz. Amma ətrafımızda o qədər şiddətə məruz qalan insanlar var ki, kiminin anası, kiminin bacısı, kiminin qızı, qohumu, qonşusu, əqrəbası. Onlar yaralarını gizlətməyə, biz isə görməzdən gəlməyə çalışırıq. Halbuki utanmalı olan onlar yox, bu əməlləri törədənlərdir. Çünki heç bir səbəb vuran ələ haqq qazandıra bilməz. Şəhla Qurbanova da deyir ki, ərinin onu döyməsi üçün gözünün üstə qaşının olması da bəhanə idi. Özünün sevib seçdiyi, ailəsinin də razılığı ilə ailə həyatı qurduğu insan sonralar onun ən böyük düşməninə çevrilib. Vəhşicəsinə döymüşdüm. Özümdən getməyimə baxmayaraq yenə də döymüşdü məni. Siqaretlə basmışdı, sinəmdə söndürmüşdü. O vaxtda tuturdular onu. Yazığım gəldi. Ərzəmi götürdüm geri. Yalvardı ki, daha belə olmayacaq. Ancaq yenə də hələ həmin adamdır. Mən ayrılmaq istəyirəm, ayrılmır. Evdən qaçmışam. Oğlumu da götürüb. Çox qorxuram o insandan. Evə gec gəldiyi üçün, evlənmək yox oxumaq istədiyi üçün, yoldan keçən birinin ona tərs baxdığı üçün, yemək vaxtında hazır olmadığı üçün və s. və ilaxır. Bunların hər biri nəinki döyülmək, hətta öldürülməyin belə səbəbi ola bilər. İnanmaq çətindir, amma fakt faktlığında qalır. Çox uzaq keçmişdə deyil, elə bu həftə Qubada Alpan kəndində 13 yaşlı qızın atası tərəfindən öldürülməsinin səbəbi də səbəb deyilməyəcək qədər bəsit idi. Kənd sakini Əşrəf Süleymanov məişət işi ilə bağlı buyurduğu qızının onun istəyini yerinə yetirmədiyinə görə bıçaqla ürəyinə zərbə indirərək öldürüb. Bir vaxt gəldi ki, bəs bacımı uşağı nüvəsi öldürürsünüz. Kim öldürürsünüz, deyil atası. Əlaki idi məktəbdə də. İndi ailəsində vəziyyət olub da bu hadisi. Hadisənin dəqiq baş vermə səbəbləri araşdırılır. Nəticə isə dəyişməyəcək. 13 yaşlı qız ailə münaqişəsinin qurbanı oldu. Cəzalar nə qədər sərt olsa belə, gedəni geri gətirmək gücündə deyil axı. Amma vaxtında tədbir bəlkə də bu cür fəlakətin qarşısını ala bilərdi. Azərbaycan Respublikasının Cinayət Məcəlləsində cinayət xarakterli cinayətlərin törədilməsi və ya hazırlanması ilə bağlı xüsusi maddələr yoxdur. Cinayət Məcəlləsinin bir sıra maddələri məişət kriminalı ilə bağlı cəzalar müəyyən edilir. Yəni, ailə daxilində elə bir münaqişə ola bilər ki, yəni bu ağır fəsadlarla nəticələnə bilər. Məsələn, mübahisə zamanı az ağır xəsarət yetirə bilər, yəni qarşısındakına ağır xəsarət yetirə bilər, yəni ölüm səbəbləri də ola bilər. Ona görə də yəni, polis əməkdaşları tərəfindən, polis sahə rəisləri tərəfindən bu istiqamətdə yəni, profilaktik tədbirlərimiz davam etdirilir. Adını çəkdiklərimiz şiddətə məruz qalanlardan nə birinci, nə də axırıncılardır. Ailə daxili münaqişələrin qurbanları həmişə qadınlar olmasa da, üstünlük zərif cinsin nümayəndələrindədir. Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban Zeynalova da deyir ki, ailə münaqişələri yaşanan və şiddətə məruz qalan xanımların sayı artan xətlə davam edir. Keçən il mən deməzdim ki, azalmışdır, əksinə artmışdır. Müşahidələr, ən azı mətbuatı müşahidə edənlərdən bu faktın azalmadığını göstərir. Hələlik biz ailə dəyərlərində keçid dövründəyik. Azərbaycan elə bir yerdə yerləşir ki, müxtəlif ətrafımızda olan ölkələrdən müxtəlif mədəniyyətləri və yaxud bu miqrasiya prosesləri, başqa ölkələrə getmək, ölkəyə əcnəblərin gəlişi, hansısa mədəni və dini axınlar bizim ailə münasibətlərinə təsirsiz ötüşmür. Amma çox arzu edərdik ki, bizim öz ailə modelimiz formalaşmış olsun. Psixoloqlar isə bildirir ki, ailə daxili münaqişələrin nəticəsi həmişə qarşı tərəfin şiddəti ilə nəticələnmir. Bu münaqişələr intihar hallarının da başlıca səbəbləri sırasındadır. Bu cür əsəbilik, bu cür əsəbilik. Bizim misal üçün indi hələ cinayətdən qabaq bu dəqiqə gənclərimizin çoxunda biz aşkar eləyirik ki, hər kiçik bir şey üçün, hər xırda bir əsəbilikdən özlərinə xəsarət yetirirlər. Belə qollarına baxırsan, çoxlu orada kəsiklər aparırlar. Adi bir şey. Bəzən hətta soruşsan, görürsən ki, heç bir elə bir ciddi səbəb də olmayıb ki, bunlar o cürə əsəbilik keçirə. Buna görə ki, artıq olan əsəbi oynaq olur. Əslində, mənim üzümdəki yaralar bir ovuc su ilə təmizlənəcək qədər bəsitdə, amma şiddətə məruz qalanların yarası uzun zaman içərisində sağalır. Hətta üzdəki yaralar sağalsa da, qəlbdəki sınıqlıq və psixologiyadakı iz ömür boyu onları təqib edir.